Salam, mənim adım Rəşid Məmmədov, ixtisasca hüquqşünasam. Bugün həmkarım Vüsalla birlikdə incəsənət sahəsində fəaliyyət göstərən şəxslərin, digər həmkarların başına gələn müəyyən hüquqi problemlər, rastlaşdığı çətinliklər barədə ətraflı çalışacaq müzakirə aparaq və xüsusilə də müəlliflik hüquqları və əlaqəli hüquqlar haqqında çalışacaq fikir mübadiləsi eləyək. Mən Vüsal Rəhim, mən müasir incəsənət rəssamıyam və həmçinin qurucu rəssamam, səhnə və geyim üzrə və öz sahəmdə həm fərdi olaraq fəaliyyət göstərirəm, həm də kollektiv sənətdə məşğulam. Çünki teatr və kino sahəsi kollektiv bir sənətdir və 10 illik təcrübəmdə rastlaşdığım hüquqi tərəfləri istədim burada qısa da olsa fikrimi çatdıram və Rəşid bəylə bu barədə danışam, fikir bölüşək. Əslində bizim müzakirə çox maraqlı müzakirə. Düşünürəm ki, bu incəsənət sahəsini, hətta bir haşiyə biz çıxırıq bugün müzakirə, amma bu təkcə incəsənəti deyil, digər sahələrdə əhatə edir. Hardakı bir yaradıcılıq var, fərqi yoxdur. Yəni istəyər yeni texnologiyalar sahəsi olsun, istəyər kompüter sahəsi olsun, istəyər bir rəsm sahəsi olsun, incəsənət daxil olmaqla bunların hamısı üçün xüsusi əhəmiyyət kəsb edir. Amma problemləri daha çox yaşayır və yaxud da ki, onlarla rastlaşır bu sahənin içində olan şəxslər birbaşa özləri. Təbii ki, biz hüquqşünaslar olaraq çox vaxt tövsiyə edirik ki, hər hansı bir sövdələşməni etməzdən öncə, hər hansı bir müəyyən yaradıcılıqla bağlı, məsəl üçün sərgilər olsun və yaxud da ki, hər hansı bir istehsalat prosesi olsun, bunlara keçməzdən qabaq, müqavilələri bağlamazdan qabaq mütləq formada hüquqşünasların fikirlərindən, tövsiyələrindən yararlanın, onlarla bir müzakirə aparın. İlk öncə mən istəyərdim ki, bir fərdi rəssam kimi biz dəvət alırıq ki, biz sərgi eləyəcəyik. Hansısa bir qaleriya, hansısa bir fond, hansısa bir mərkəzlə bağlı və müqavilədə belə bir şey olur ki, ümumiyyətlə çox vaxtı həmişə bir tərəfli, bu istər özəl, istər dövlət qurumlarında mən çox rastlaşmışam və demək olar ki, məndə belə kolleksiya var, belə müqavilələr kolleksiyası. Həmişə bir tərəfli olur, yəni müqavilə fikir verəndə adam özünü qorxur ki, mən quldarlıq sistemində nəyəsə qol çəkirəm. Yəni qarşı tərəfin bütün hüquqları orada göstərilir, amma yaradıcı tərəfi, yəni qarşı tərəfdəki insanın hüquqları çox kiçik və çox əskik şəkildə göstərilir. Məsələn, hansısa bir sərgi olursa, mən burada bir xüsusi qeyd eləmək istəyirəm ki, biz rəssamlar, xüsusən də müasir incəsənət rəssamları, bəzən elə bir sahədir ki, bu bir var, ənənəvi incəsənətdə daima insan rəsm əsəri çəkir və o satılır, oradan maliyyə əldə edir. Amma müasir incəsənət sahəsində biraz gəlir gətirməyən incəsənət sahəsidir, xüsusən də bizdə. Və bu zaman bizdə bağlanan müqavilələr və yaxud sərgilərdə rəssamların heç bir ödəniş edilməməsi, yəni qanara olmaması, ancaq əgər sən bu sərgini istəyirsənsə, ancaq müftəşləməlisən və ancaq material pulunu verə bilərik. Belə bir müqavilələr olur və təkliflər olur və məcburdur rəssam da, məsələn, o rəssam, müasir incəsənət rəssamlar demək olar ki, Azərbaycanda çoxsunun ikinci bir peşəsi var. Gəlir yerləri o peşədir. Bu sahə əsasən onların yaradıcı arzularını təmin etmək üçün olan bir sahə kimi yanaşılır. Kollektiv sənətdə kino və yaxud teatr sahəsində başıma gələn bir şeylərdən danışım. Mən bu yaxınlarda bir layihədə idim. Orada qurucu rəssam idim və müqavilə gəldi önümə. Müqavilə 10 səhifə idi. 10 səhifədə sadəcə 3 cümlə, 4 cümlə mənim hüquqlarıma aid məsələlər var idi və orada 17-ci maddə var idi ki, hələ də yadımdadır. Yazılmışdı ki, film bitəcək, sonra sizə ödəniş oluna bilər. Yəni, ödəniş olunmaya da bilər, çıxırda belə görünür. Yəni, mənim, məsələn, insanın, məsələn, o film vaxtı başına gələcək heç bir şey sığortası haqqında heç bir məlumat yox idi, iş saatı yox idi, asudə vaxtı yox idi, bütün heç bir qeydləri yox idi, bütün hüquqlarını belə çıxır ki, sən onun görə qol çəkəndə hər şey, bütün hüquqlarını verirsən həmən quruma. Və yaxud başqa bir
müqavilə tərzində deyim, dövlət bir qurumudur. Müqaviləyə qol çəkirsən və müqavilənin heç bir vaxt sənə üzü, əksi verilmir, yoxa çıxır. İlk öncə onu qeyd edeyim ki, bu müqavilə məsələsi fərq etməz incəsənət sahəsi olsun və ya digər sahələr olsun. Müqavilə məsələsi çox vacib bir məsələdir və bu iki tərəfli, ən az iki tərəfli bir məsələdir. Təbii ki, elə bir müqavilələr ola bilər ki, biz ona deyirik çox tərəfli müqavilə, yəni ki, iki nəfərdən də daha çox şəxs bunu imzalaya bilər. Belə müxtəlif layihələr ola bilər. Orada bir neçə rəssam ola bilər eyni layihə üzərində, bir neçə donor ola bilər və yaxud da ki, o maliyyəni ayıran tərəf ola bilər və s. Yəni onlar arasında artıq bu müqavilə imzalanda hərəsində bir nüsxə, neçə nəfər tərəf varsa, hər tərəf üçün bir nüsxə mütləq ayrılmalıdır. Niyə? Çünki o müqavilə üzrə sabah bir gün mübahisələr yarananda mən də bunu aidiyyəti qurumlara bir sübut kimi və yaxud da ki, o məhkəmə mübahisəsi yaransa, ora təqdim olunması üçün bunu istifadə etməliyəm. Yəni, həm də belə deyək də, növbəti günlərdə, gələcəkdə müqavilə bağlanmış hər hansı bir mübahisə yarananda ki, biz axı bu şərtdə belə danışmamışdıq, onu mən yazılı olaraq da istinad etməliyəm, göstərməliyəm, həmçində qarşı tərəf. Bu, belə deyək, adətən müqavilə etapına gəlib çatmazdan qabaq bir danışıqlar prosesi olur. Yəni ki, təbii ki, müqavilənin, yəni biz bir əməkdaşlığa başlayacaq. Bu əməkdaşlığın şərtləri necə olacaq? Ödəniş necə olacaq? Mən hansı müddətdə bunu təhvil verməliyəm? Təhvil verəcəyim işin detalları necə olmalıdır? Xarakteristikası, parametrləri necə olmalıdır? Ki, bunlar sonradan mübahisəyə çevrilməsin deyənə hər şey bəri başdan danışılmalıdır və razılaşdırılmalıdır və müqavilədə o şərtlər formasına daxil edilməlidir. Təbii ki, ola bilər ki, işin gedişatında dəyişikliklər ola bilər. Məsəl üçün, mən sənə bu parametrdə sifariş vermişdim. Artıq bir ay sonra başqa bir fikrə gəldim və bunu səninlə danışmalıyam. Çünki artıq bizim imzaladığımız müqavilədə biz əvvəlki şərtlərdə razılaşmışıq. Amma iki tərəf razıdırsa, onlar o şərtləri dəyişə bilərlər. Yəni, bu heç bir halda bir tərəfli formada dəyişdirilə bilməz. Ölkəmizdə belədir. Bu sahəni tənzimləyən, məsələn, mülki məcəllə var ki, mülki münasibətləri tənzimləyir. Müəlliflik və əlaqəli hüquqlar haqqında qanun var ki, orada göstərilir. Məsələn, şəxsi hüquqlar nədir, müəllifin, əmlak hüquqları nədir? Bunlarda da fərq ondan ibarətdir ki, bəzən olur bir, belə deyim, rəssam bir işi görmək istəyir, bir işi yaratmaq istəyir, həyata keçirmək istəyir, amma onu həyata keçirmək üçün tələb olunan maddi resursları olmur. Və o müəyyən bir, belə deyək, o sponsorluq əsasında, yəni bir sifarişçinin verdiyi məbləğ əsasında onu həyata keçirir və o müqavilədə onlar nəzərdə tuta bilərlər ki, bəli, təbii ki, o hər bir halda bunun yaradıcısı həmin rəssamdır. Yəni, bu müəlliflik hüququ dəyişilməz olan bir şeydir. Ona görə orada hüquqları iki hissəyə bölür qanunvericilik ki, şəxsi hüquqlar, yəni şəxsi hüquqdur ki, mən bunu yaratmışam, yəni bunu vüsal yaradıbsa, bu bunun işidir. Amma o, bundan faydalanmaq hüquqlarını, iqtisadi hüquqları verə bilər onu maliyyələşdirən tərəf. Məsələn, hansısa bir əsəri, hansısa bir sərgidə və yaxud auksionda satırsan və müqavilə bağlayırsan ki, pasport verirsən də, yəni öz əsərinə və əsərin satış hüquqları, onun üzünün print olunub satılması, o hansısa bir tişörtdə və yaxud nəsə üstəlik hədiyyəlik əşyaya çevrilmə hüquqlarını verirsən. Onun nüsxələrinin çıxarılması. Amma sənin adın orada qeyd olmalıdır. Bəli, hər bir halda müəllifin hüquqları qorunmalıdır. Ola bilər ki, biz onu o sərgidən, həmin əsər üzrə sərgidən əldə olunan gəlir olsun və yaxud ki, satışdan əldə olunan gəlir olsun, faiz nisbətində tərəflər razılaşa bilərlər. Hətta ola bilər ki, məsəl üçün 100% də bir tərəfə məxsus olur və yaxud ki, 50, 70, 30, 60, 40 fərq etməz. Bu artıq danışıqlar prosesində müəyyən olunan bir şeydir. Məsələn, fərdi rəsəm bir əsəri biz yaratdıq. O əsərin müəlliflik hüququ təsdiqi vacibdir. Müəlliflik hüquqlar agentliyindən gedib oradan şəhadətnamə alırsan. Aldın o şəhadətnaməni və əsərin müəlliflik hüququnu təsdiqlədim. Bu bizdə, bizim rəssamlar çox vaxt buna meyilli deyirlər. Bundan səbəbi birinci, gec verilməsidir şəhadətnamənin. İkinci, bizdə əcəbində bu hüquqlar, bu şeylər, məsələn, əsərin sonradan nüsxələri satılacaq və yaxud hədiyyəlik dükana, hədiyyəlik əşyaya çevriləcək və yaxud hansısa muzeydə qorunan sərgilərin ödəniş olacaq. Bu kolleksiya gəlirləri olacaq. O çox olmadığı üçün bu
əsər rəssamlar çoxunun xəbəri yoxdur ki, hər əsərin müəllif hüququnun şərtnaməsi alınmalıdır. Mən burada bir dənə də əlavə eləmək istəyirəm ki, mənim nəzərimdə bu çox vacib məqamdır. Yəni bizim ölkəmiz həmçinin yəni Azərbaycan Respublikası Bern konvensiyası adında bir konvensiya var ki, yəni niyə? Çünki İsveçrənin Bern şəhərində qəbul olunur və bizim ölkəmiz tərəfindən bu ratifikasiya olunur. Müəlliflik hüquqlarının qorunmasına dair beynəlxalq konvensiyadır. Və onun əhəmiyyəti ondan ibarətdir ki, konvensiyanın tələbinə görə müəlliflik hüquqlarının belə deyək, qorunması prosesi artıq həmin əsər yarandığı andan şəxsin ona dair müəlliflik hüquqları yaranmış olur. Yəni burada o şəhadətnamədir, əsərin qeydiyyatıdır. Bunlar texniki məsələlərdir. Mən onu bir daha nəzərə vurğulamaq istəyirəm xüsusi formada. Yəni mən belə deyək, o əsəri yaratmışamsa, artıq mənim ona dair müəlliflik hüquqlarım var, mövcuddur və o mənim əsərimdir deməkdir. Yəni mən onu hansısa bir dövlət qurumunda qeydiyyatına ehtiyac yoxdur o müəlliflik hüququnun yaranması üçün. Sadəcə təbii ki, biz bu tövsiyə olunan o formada ki, bəzən hər hansı həm rəssamdır, o əsərin yaradıcısıdır, o əsərə dair qarşı tərəfindən, onun alqı-satqısına dair, ondan fayda əldə etməyə dair müqavilələrə bağlayandır. Məsəl üçün, bir yazıçıdır, bir əsər yazıbsa, təbii ki, o əsərin sonra çap olunub satılması məsələsi var, oxuculara çatdırılması məsələsi var, tirajlanması məsələsi var. Onu çap edən nəşriyyat olsun, mətbuat olsun, onlar da əmin olmaq istəyir ki, həqiqətən bu əsərin sahibi bu şəxsdir. Çünki o da başqa, belə deyək, əgər bu əsərin sahibi Vüsal Rəhimlidirsə, amma Rəşid tərəfindən bu əsər belə deyək, oğranıb başqa bir mətbuata mətbəəyə təqdim olunursa və sabah bir gün Vüsal gəlib həmin mətbəə də buna görə məsuliyyət daşıyır, belə deyək. Çünki o burada Vüsala dəymiş bir maddi, mənəvi ziyan var. Vüsalın o əsərin satışından, çapından əldə edəcəyi bir gəlir, fayda var idi ki, o fayda onun əlindən çıxıb. Ona biz hüquqda deyirik, əldən çıxmış fayda. Hər bir halda o qeydiyyat məsələləri sonradan yarana biləcək mübahisələrin qarşısını almaq üçün və yaxud ki, məhkəmə mübahisəsi olsun və yaxud ki, bu kimi, yəni hər hansı bir mətbəə olsun, onun satışı prosesini daha tezləşdirmək üçün, orada artıq mübahisələrə yer verməmək üçün və yaxud ki, mübahisə yarandı, artıq dövlət qurumu da məhkəmələr olsun, digər qurumlar olsun, onlar həmin bizdəki o agentliyin adı da gedir, Əqli Mülkiyyət Agentliyi. Həmin agentliyin səlahiyyətidir ki, müəllif hüquqlarını qeydə alsın və bununla bağlı şəhadətnamə təqdim etsin. Məhz həmin şəhadətnamələr artıq gələcəkdə yarana biləcək potensial mübahisələrin də belə qarşısını almış olur. Eyni zamanda da belə bu kimi beynəlxalq konvensiyanın tələblərinə əsasən həmin əsərlərin beynəlxalq bir reyestri təbii ki mövcuddur və o konvensiyaya belə deyək tərəfdaş çıxmış ölkələrin ümumi bir reyestr bazası var ki, orada müəyyən edilmiş ki, bu əsər ilk dəfə hansı ölkədə yaradılıb, hansı ölkədə reyestrə daxil edilir və orada qeydiyyatdan keçir. Təbii ki, belə deyək, ümumi qaydalar, prosedurlar var bizim qanunvericiyə uyğun formada. Deyək ki, gömrük anlayışı var. Yəni gömrük şəhadətnamə almaq lazımdır. Bəli, onun bir əsərin belə deyək, bir sənədi olmalıdır dediyimiz kimi. Əgər bunun müxtəlif forma, əgər bu tam yeni bir əsərdirsə, onun başqa şərtləri olur. Əgər belə deyək, çox xüsusi qədim bir əsərdirsə, onun başqa yanaşması olur. Əslində mən bu mövzuda biraz bir qeyd etmək istəyirəm ki, mənim şəxsi fikrimdir. Mən təbii ki, razıyam tarixi dəyəri olan əsərlərin çıxarılmasında və artıq dünyada var rəhmətə getirən rəssamların, müəlliflərin əsərlərinin ölkədən çıxarılması, daşınmasında bu şəhadətnamə lazımdır ki, dövlətin nəzarəti altında olsun. Amma düşünürəm ki, kimsə 200 AZN, 300 AZN xaricində satacaqsa, onun o qədər xəricinin arasında bir 20 AZN-də bu şəhadətnamə verməsi artıq bir şeydir. Amma görünür ki, əvvəl 15 AZN-dir, sonradan 20-yə artırdılar. Bunu xüsusi qeyd edim. Bir məqam da qeyd edeyim. Yəni o əgər satış məqsədləri ayrı olur, sərgi məqsədləri ayrı olur. Sərgidə geri qayıtmaq şərti var. Biz o sərgi məqsədi nədir? Daha çox o əsərlərin müəyyən bir müddət üçün icarə olunması deməkdir. Yəni deyək ki, əgər Azərbaycandan bir rəssam öz müxtəlif əsərlərini xarici bir ölkədə bir sərgi salonuna göndərirsə müddətli formada, burada həmin müddət rol oynayır əsas. Yəni o
müddət bitdikdən sonra, çünki rəssamın növbəti hədəfləri ola bilər. Təbii ki, daşınma müddəti, onun geri qaytarılma müddəti nəzərə alınır, amma axı o əsərlər ölkəyə qayıda bilər. Buradan artıq başqa 3-cü, 4-cü digər ölkələrə də göndərilə bilər ki, bu da birbaşa rəssamın təbii ki, mənafeyinə xidmət edir. Həmçinin ölkənin incəsənətinin xarici ölkələrdə təmsil olunmasına xidmət edir. Bu baxımdan müəlliflər hər zaman o icarə müddətlərinin riayət olunmasına diqqət yetirilməlidir. Bəzən o müddətlərin gecikdirilməsinə görə və yaxud da ki, mən belə deyim, o maddi ziyanı biz qeyd elədik, mənəvi ziyanı qeyd elədik ki, həmin müddət ərzində əsərə dəymiş bir ziyan varsa ki, onun bir dəyəri müəyyən olunmalıdır. O dəyər əsasında ona dəymiş ziyanın məbləği onun müəllifinə ödənilməlidir. Lakin bununla da kifayətlənmir məsələ, bununla da bitmir məsələ. İcarə müddəti ərzində bütün məsuliyyət qoyulmalıdır icarəçinin üzərinə. Yəni, dediyim kimi, burada daha çox təbii ki, sərgi məsələlərində sərgi salonları bu öhdəliyi daşıyır. Əgər satış məqsədi üçün nəzərdə tutulubsa, o mütləq orada öz əksini tapmalıdır. Bəzən bizim rastımıza çıxır, o əsərlər göndərilir, nümayiş olmaq üçün, amma onun satış məqsədi daşımır. Bu da satılır. Hə, eləsi də var ki, bəli, göndərilir, amma tam satılır, onlar geri qayıtır və ya 10 əsər göndərilir sərgiyə, 3-ü satılır, 7-si qayıdır. 4-ü qayıdır, 6-sı satılır. Yəni, onların da sonra o sənədləşməsi çox vacibdir ki, yenidən belə deyil, ölkə ərazisindən belə deyil, artıq kənara çıxmış bir mal ya o satılır, o satış əsasında sonra təqdim olunur. Çünki belə deyil, orada satılmış bir əşya varsa, o deməkdir ki, bəli, həmin rəssamın, həmin müəllifin qanunvericiliyi əsasında digər yeni bir öhdəlikləri yaranmış olur. Yəni, o satıb ondan gəlir əldə edilib, o gəlir üzrə gəlir vergisinin ödənilməsi məsələsi var. Mən istəyirəm, biz danışaq biraz da rəssamın özünə yanaşması, bir fiziki şəxs kimi, ofis kimi yanaşması, emalxanasına ofis kimi yanaşmasından danışaq. Əsasən mən bu şeyləri ən çox hiss elədim bu pandemiya dönəmində, 2020-də. Hansı ki, mən özüm 2014-dən bəri vergi ödəyən bir rəssamam, fiziki şəxs kimi qeydiyyatda olan rəssamam və demək olar ki, hər il ödəmişəm. Buradan bura giriş kiçik edəcək. Yəni, mən 2020-də baş verənlərdən danışım ki, birdən-birə pandemiya düşdü. Bizim Azərbaycan art mühitində hamının layihələri dayandı, hamının proyektləri dayandı və kim vergi ödəmişdisə, dövlət dəstəyi alan oldu. Məsələn, şəxsən mən aldım, çünki mən 2019-da böyük bir rüsum ödəmişdim, vergilər ödəmişdim və mən normal ödəniş aldım. Amma çox adam ümumiyyətlə fəaliyyətində vergi ödəmir, fəaliyyətində bu sistemlə ümumiyyətlə işləmir. Mən bir rəssam kimi bütün rəssamlara məsləhət görərəm ki, bu qaydalara riayət etsinlər. Yəni, özünüzü bir şirkət kimi görün, özünüzü bir fiziki şəxs kimi, ofis kimi görün və verginizdir, məsələn, ən azından sosial pensiya fondu da sosial müdafiə fonduna ödənişdir ki, siz gələcəkdə təqaüd ala bilərsiniz. Əgər biz spesifik olaraq rəssamlardan danışsaq, məsələn, bir xəyali formada bir müəyyən eləsə, bir A şəxsini, deyək ki, əgər bu şəxs niyə onun üçün dövlət biz vergi ödəyicisi kimi qeydiyyatdan keçmək vacibdir və yaxud da ki, bunun üçün hansı addımlar atılmalıdır? Mən deyək ki, vergi ödəyicisi kimi qeydiyyatdan keçəndən sonra təbii ki, artıq vergi məni tanıyır bir ödəyici olaraq və bank hesabı açıram, həmin VN hesabıma bağlı olaraq. Yəni, bu da nə üçündür? Yəni, ödənişlər gəlir, oturur həmin hesabı, mən o hesabdan artıq çıxarışı eləyə bilirəm və dövlətə olan vergimi də ödəyirəm. Hansı məbləğdə? Təbii ki, hesablarım. Burada daha çox artıq hüquqşünas yox, bizim mühasibələrin xidmətindən bəli yararlanırlar. Və bir dənə qeyd etmək istəyirəm ki, yəni professional rəssamlar artıq bunu bilir. Siz xarici bir ölkəyə, istər rezidensiyaya gedəndə, istər artist viza deyilən bir şey var, başqa ölkədə yaşayıb işləmək bir şey. Və bu çox böyük bir plusdur ki, sizin peşəkarlığınızı sübutdur ki, siz ölkənizdə vergi ödəyirsiniz, siz öz ölkənizdə ümumiyyətlə sizi bu rəsmi işlərinizi görürsünüz. Yəni, siz başqa ölkədən artist viza almaq istəsəz, o ölkə maraqlı olacaq ki, bu adam mənim ölkəmə gəlib işləyəndə vergi ödəyəcək mənə. Mən bir məqamda qeyd edirəm, sözünə qüvvət olaraq, bizdə son dövrlərdə bu anlayış yaranmağa başlayıb, amma xarici, qabaqçı ölkələrdə bu uzun müddət bu anlayış var, compliance deyirlər. Yəni, qanunvericiliyə, qanunçuluğa riayət etmək. Yəni, qanunlara comply riayət etmək.
vermək deməkdir. Compliance onun bizim dildə birbaşa tərcüməsi yoxdur rəsmi formada. Məsələn ona yaxşı vətəndaş deyək. Compliance olaraq tərcümə edilir, amma bəzən ona riayətçilik deyirlər. Yəni riayət etməyin isim forması. Bu nə deməkdir? Yəni mən məsələn bir sıra ölkələr var. Bu ölkələr qabaqcıl ölkələrdən gedir söhbət, yəni inkişaf etmiş ölkələrdən. Həmin ölkələr özünə viza, giriş və hüququ vermək üçün istər investor vizası olsun, istər iş vizası olsun, bu kimi hallarda bəzən həmin şəxsin və yaxud da ki, əgər bu şirkətdirsə, həmin şirkətin son bir neçə il ərzində vergi dövriyyəsini istəyir. Ki, öz ölkəndə mənə göstər görüm, sən nə işlər gördün, nə dövriyyən olub və vergi dövriyyən, yəni orada nələr ödəmisən kimi. Ki, mən sonra onu nəzərdən keçirib sənə investisiya üçün viza verəcəm. Ki, mənim ölkəmə də gəlib çalışasan, işləyəsən, burada bir iş yeri yaradasan və s. Ki, sən həqiqətən öz ölkədə əməl eləmirsənsə qanunlara, bu artıq həmin ölkə üçün biraz neqativ təsiratı yaradır. Yəni, peşəkarlıq göstəricisidir və bu doğrudan belə qəbul olunur. Mən bugünkü söhbətimizin əslində mən düşünürəm ki, qısa da olsa, yəni bütün mövzular, geniş mövzular qısa da toxunsa, çox insanlara xeyri olacağını düşünürəm və şadam ki, bizi dəvət etdiniz və biz burada bu çıxışları etdik.